dəm olanda bu gün mən gül idim, gülab idim. İndi də kulli aləmə. Tanınmış Əhl-i Beyt Məddahı Elxan Rəşidinin yeni Hüseynə Salam Olsun klipi işıq üzrə. Bu barədə İntiraz açıqlamasında Məddah özü məlumat verib. Onun sözlərinə görə klipin çəkilişlərinə hələ müqəddəs Ramazan ayından əvvəl start verilib. Bu klip Ramazan ayından biz qabaq, Ramazan ayı yəni daxil olmamışdan qabaq bir neçə müddət qabaq başlamışdıq. Bu mahnı, belə deyim, ərsiyə gələndə, daha doğrusu mənim fikrimdə vardı ki, buna klip çəkirik. Amma müəyyən səbəblərdən elə oldu ki, bəzi səbəblərdən yəni bir müddət ara buraxdıq, məsafə oldu vaxt cəhətdən. Ona görə tez zamanda ərsiyə gətirə bilmədik. Amma şükürlər olsun Allaha ki, Ramazan ayından qabaq artıq stat vermişdik işlərə. İndi də şükür olsun Allaha ki, Allah lütf elədi, ərsiyə çıxdı. Buradan salamlayıram bütün Hüseyn sevərləri, Əhl-i Beyt sevərləri. Hüseyni sevənlərə salam olsun, yolunda ölənlərə salam olsun. Hüseyin eşqi ilə həyatını ötürüb gedənlərə salam olsun. Hüseyni sevənlərə salam olsun. Müsahib bildirib ki, klipin ərsiyə gəlməsində istər maddi, istərsə də mənəvi bir çox insanların dəstək olun. Təbii ki, bu klipin üzərində bir neçə nəfər insanın, şəxsin zəhməti oldu. Mahnının sözləri Ustad Münzəviyə aiddir. Allah ruhunu şad eləsin, böyük şairlərdən, Əhl-i Beyt şairlərindən olub. Musiqisi mənim özüm yəni bəstələmişik. Əli Qafarlıya mən təşəkkür edirəm efir vasitəsilə, klipin rejissoruna ki, ərsiyə gətirdi bu klipi. Rəşad Ataşova təşəkkür edirəm, bek vokal ki, o bek vokalda səsləndirdi Hazır Rəşad Ataşov. İlkin Valihoğlu ki, bizim bu mahnının aranjmançısı, onun xüsusi təşəkkürümü bildirirəm. Pərviz Hacıyev, belə deyək, prodüserluq işini öhdəsinə götürmüşdür. Pərvizə təşəkkür edirəm. İndi əgər kimlərinsə adı da fikrimdən çıxıbsa efir vasitəsilə onlardan üzrxahlıq edirəm. Allah hamısından razı olsun inşallah. Səbuhi Vaqifoğlu, Nizam Eyvazov, İntiraz. Həyatını götürüb gedənlərə salam olsun.